Hamımıza selamlar, bugün sizlere bir işte yeni bir Age of Civilization 2 videosuyla karşınızdayım. Gördüğünüz gibi yurtlarımız, belədə Azərbaycanımızı tam olarak birleştirmişik, tam olarak birleştirmemişik. Borsalımız kalır, Dərbəndimiz kalır ve Cənubi Böyük Azərbaycanımız hələ də düşmən tapdağı altındadır. İndi ne edəcəyik? Bu bölümdə çalışacağımız şey Türkiyəni biraz qurtarmaq olacaq. Ama bunu eləmək için özümüzün yanımıza Rus, Çin kimi... Sonra Amerika kimi müttəfiqlər edinməliyik. Bir də Qazaq, Çin onsuz da Rusiya ilə döyüşürmüş. Bu nə deməkdir? Çin Rusiya ilə döyüşməyə bizim Türkiyənin torpaqlarını qurtarmağımız deməkdir. Biz Türkiyə torpaqlarını qurtarmağa böyük cəhdlər göstərəcəyik. Amma hələ ki olmur. Rusiya biraz daha ekonomisi azalmalıdır. Məsələn, indi 2 milyon 800 mindir. Bu biraz azalanda, yəni artıq maddiyyat sıxıntısına düşəcək. Çünki Çin ilə savaşır. Bu nə deməkdir? Buradakı əsgərlərini boşaldacaq. Biz də anında ora əsgərləri yürüdəcəyik və bütün torpaqları Türkiyəyə verib Türkiyəmizi azad eləyəcəyik. Sonra da Gürcüstanla savaşıb Gürcüstandakı torpaqları alacağıq. Onun üçün də nə edirik? Bakıya əsgərlərimizi yollayıb bütün əsgərlərimizi Bakıda birləşdiririk. Təqribə hesablamama görə 9700 əsgər eləməli ya da 9975 əsgər belə bir şey olmalıdır. Görək bu videomuz necə olacaq. Bir neçə nəfər var idi. Rıza Zamanlı. Sonra Lord of Emin kanalına İbutonundan keçə bilərsiniz. Emin mənə çox həvəsləndirdi ki, ikinci bölümü test çəkim. Normalda sabaha planlayırdım. Əgər sən bu videonu gecə saat 11-də izləyirsənsə, bu Eminin sayəsindədir. Yəni deyir ki, oyuna həvəsləndim sən video çəkəndən sonra. Mən də dedim yeni bölümü çəkim. 45 yorum gəlmişdi iki bölümə. Çoxunuz da deyirdiniz ki, yeni bölüm gəlsin. Sonra başqa bir video atdım. Onun da yorumları qaynayırdı ki, yeni bölümü çək. Mən də dedim çəkim. Görək, Rusiya yavaş yavaş ordusunu gördüyünüz kimi 102 min, 10 min, bağışlayın, qarışdırdım yenə. Hər videoda bu bir dəfə olur. Ordusunu yavaş yavaş geri çəkir deyəsən. Şimdi asilər. Rusiyanın asilərini dəstəkləmək istəyirəm. Bunu eləyərək Türkiyədə üsyan çıxara bilərik, amma görək eləyə biləcəyimi. Asiləri dəstəklə. 2000 dənə pul verək. Ukrayna niyə? Türkiyə asiləri istəyirəm. Yox, Türkiyədə. Rusiya deyəsən, çaşıb oyundan şeylədi. Rusiya deyəsən, nədə onun adı? Videom gedir. Bir saniyə baxışlayın deyəsən, video söndü. Yox, sönmüyüb. Qorxdum, 2 dəqiqədə video gedir. Yenə videomu sönmə ehtimalı mənə qorxutdu. Rusiya asimilasiya eləməyə başlayıb Türk torpaqlarını. Bunu əyalət istiqrarından baxa bilərik. Bir hissəsi qalır əslində bu yanlarda. Şey eləyə bilərdik biz, nədə onun adı, asiləri dəstəkləyə bilərdik. Bizim torpaqlarımızda da asimilasiya eləməli olduğumuz yerlər var. Bildiyiniz kimi, yəni Rusiya nə qədər torpağımızı asimilasiya eləmişdi, öz tapdağı altında saxlayıb mənşəyini dəyişdirmişdi. Yəni Qarabağ torpaqları əsasəndə təzdən erməniləri orada həvəsləndirmişdi. Videonu izləyən Türk qardaşlarım varsa, videonu axıracan izləsəz, bəlkə də Rusiyanı, Türkiyəni qurtarmağımı görəcəksiniz. Bugünkü, yəni bu video ki ilk işim, yəni əsas məqsədim Türkiyənin torpaqlarını qurtarmaqdır. Yol üstə əgər şansımız gətirsə, İranı hücum eləməyəcəm, yəni Gürcüstan torpaqlarını da alarıq. 5 əsgər daha yetişdirək. Tam rəqəm istəyirəm, ən azı 9200 əsgərimiz var. Bir də keçən videoda görənlər görüb, dünyanın o birisi başındakı Afrikadakı dövlət, Orta Afrikadasan, hətta Orta Afrikadasan, gəlib yəni Kongo Cumhuriyyətisən, gəlib mənə niyə savaş elan edəsən ki, nə məntiq. Özdə videonu izləyənlər bilir, mən o savaş olanda bir dənə Lənkəran qalmışdı, Şirvanda da 102 min Rus əsgəri vardı, yəni bu bilirsiniz nə deməkdir, mənim sonumda əsgər yoxdur, sıfır, bitmişəm. Gəlib mənə savaş ilan eləyir. Fürsətçiliyim bu qədər də olmaz da. Qəbul eləmirsən, sülhü eləmə. Mənim üçün fərqi yoxdur. Yəni, özünə ziyanda. Onsuz da sən Kongo Cumhuriyyətdə və burdan ən yaxın yolundan 1, 2, Səudiyyə Ərəbistan desək 3, 4, 5 dənə dövlətdən əsgərləri keçirmək üçün icazə almalısan. 5 dövlətdən də aran yaxşı olmalıdır ki, gəlib mənə çatıb məndən döyüşəsən. Bu da bəlkə ol deyə, düşünün gəlmişik, nə qədər yer almışıq, Kongo Cumhuriyyəti mənə savaş ilan eləyir. O ola bilər, mən yəni ondan şübhələnirəm. Gələcəkdə yəni torpaqlarımız böyüyəndə Kongoya yaxınlaşırıq, bir də baxdıq, torpaqlarımızın yarısı işğal altındadır. Onun məqsədi nədir bilmirəm, amma boş yerə bizə savaş ilan eləyib. Rusiyanın əsgərləri burada görə azalır, azaltmır əsgərlərini. Görək, Qazaxıstan gəlib bu bölgələrə qədər çıxır, nə vəziyyətdədir? Əslində hələ ki
qalib gəlirlər kimidir, baxın. 20 min. Çin məncə Rusiyaya o bölgədə qalib gəlirdi. Rusiya ancaq bizim bölgələrə, bu Qafqaziyadır, Anadolu'dur, ancaq ora adam yığ. Torpaqların əldən gedir, bizim bölgəyə adam yığırsan. Ən çox əskər Anadolu'dadır, ikinci yerdə Qafqaziyadır. Nə deyim, bu hissədir yəni. Get Çin tərəfə adam yığ. Aha, asilər başladılar. Başlayan kimi bitdiləri. Əgər asilər çox torpaq alsaydı, türklər onlardan geri ala biləcəkdi o torpaqları. Məndə də asilər başladı. Şirvanda asilərin olmağının səbəbi siz nədir? Şirvan çünki məndən bezib. Mən hakimiyyətə gəldim deyə 10 mindən çox şirvanlını Rus əskərləri qətlə yetirdi, şəhid elədi oyunda. Bu da o deməkdir ki, yəni şirvanlılar cana yığılıblar. Mənim hakimiyyətdən getməyimi istəyirlər böyük ehtimalla. Amma Şirvandakı asilər yəni mən onsuz da sizə həyatı bir səhv elədim, Rusiya ilə döyüşdüm. Torpaqlarımız işğal altına alındı, amma yəni geri qaytardım da ehtiyac yox idi boş yerə 170 dənə yəni üsyançı öldürməli oldum. İnan eləməzdim, amma bir yerdə qalmırlar. Onlar bütün Azərbaycana yayılacaqdılar və nəticə itibarilə yenə ölkəmiz parçalanacaqdı. Yavaş-yavaş yox artırmır, ordunu bölür. Əslində bir şey yoxdur. Fədalın neçədi gücü? 250 min. Görün nə qədər zəifləmişik. İndi biz bu ekonomini toparlayan məliyik. Yəni izləyicilərim dedi, o serinin sonunu görmək istəyirəm. Dedim, hə, çəkim. Amma mən, yəni, bu ucə leş seri oldu. Mən ucə burada o qədər pis oldum ki, Rusiya torpaqlarımızın da pis günə qoydu da insan qalmadı. Fikirləşin ki, məsələn, Ceyranbatandayım da burada 5 dənə dükan var. Ekonomisini, Ceyranbatanın ekonomisini artırırım. 1000 dənə, məsələn, insan yaşayır. Bunlar gəldilər, çökdülər oraya. 1000 insanı 900-ün qırdılar, qaldı 100 nəfər. Bütün marketləri də dağıtdılar. Rusiya ekonomi sıfır. Bizim də başımıza o gəldi. 300 min ekonomidən 100 minə düşdü. Yəni, necə deyim, məsələn, sənin 300 manatın var isə 100-ə düşdü kimi bir şey də, ondan da. Yəni, hər 3 nəfərdən birini öldürdülər. Çox başımıza oynatdılar. Hamısı, yəni, Türkiyədə dərdin çəkdi. 3 yerə bölündü. Baxın, 1, 2, bilmirəm, burada keçid var yoxsa yoxdur bu ikisi arasında. 3-4 yerə böldülər Türkiyəndə. Ən çox hissəsi biz tərəfdə qaldı. Çünki mən bu hissəyə əskər yeritmişdim. Rusiya buranı alamadı. Bu hissələrdə də Türkiyənin əskərləri vardı. Amma mərkəz tamamilə işğal altında olduğu üçün qurtaramadılar. Ekonomimiz görək nə qədər artıb. Ekonomim nə qədər olub? 105 min. Ekonomimizi artırmaq üçün eləyəcəyimiz şey baxın vergini artırırıq. Əhalimiz bizdən küsələ bilər. Ondan sonra ekonomini də artırırıq. Malları sıfırlayırıq. Bu oyundakı taktikamız olacaq. Ekonomimizi nə qədər artırırıq. Üsyanlar çıxacaq böyük ehtimalla. Ona görə əskərə bax. Neçə əskərə baxa bilərik indi bu dəqiqə biz? 800 dənə də əskərə bax. Üsyanlar çıxanda, yəni ara qızışanda fürsətçilər olacaq. Görəcəklər ki, mən çox vergi alıram. Vergi almağımın da səbəbi məlumdur. Yəni, çox ağır döyüşlərdən keçirik. Vergi almaq məcburiyyətindəyəm. Görəcəklər ki, vergi alınan başlayacaqlar, altdan-altdan mənim düşmənlərimi həvəsləndirəcəklər ki, gedək belə elə, yığıb başlayacaqlar mənə qarşı döyüşməyə. Ekonomi böyüməsi yaşamalıyıq. Biz özü də moşun yaşamalıyıq ekonomi böyüməsi. Ekonomi böyüməsi, baxın 107 minə çıxdı. Biz azı 160 min öləməliyik, əvvəlkinin yarısı qədər eləməliyik. Üsyanlar çıxacaq böyük ehtimalla. Ona görə də əslində belə də eləyə bilərik, nə deyir? Misir, Hollanda. Rusiyaya qarşı koalisyon qur. Hə, mən indi bir başıma oyundatsalar onu eləmərəm. Mən bir dəfə o səhv elədim. Baxın, o səhv elədik. O səhvə görə yaşananlara baxın. Ukrayna yox olub. Türkiyə son anda həyata saxlaya bildi. İsveçrə Finlandiya məğlub eləyir. Bir dənə Çinlə Qazaxıstan keyfi yerindədir. Çin də ki, da Çindir. Də dünya birincisidir, dünya ikincisi ilə döyüşür. Özü də nə qədər adam da ondan dünya ikincisi ilə döyüşür. Yəni, Rusiya burada hər cür dezavantajlıdır. Mən də özü də heç cür eləyəmərəm. Görək nə qədər olub, biraz da artıra bilərmiyi. Əla. 109 min. Artıraq, yavaş-yavaş. Bu bölüm biraz aksiyonsuz keçə bilər, amma aksiyon yaradacam mən sizin üçün.
Biraz Gürcistan 197 min de biz ikimiz birleşende onu uza bilərik aslında. Ama Türkiye'nin əskerlerinin bir kısmı burada olacak. Bir de Türkiye yani bilmirəm. Baxın gördüğünüz gibi bu Şirvanda 5 dakikadan bir üsyan kaldıracaklar. Mən de gelip onları qırıb qaydacağım. Yani başka çarem yoxdur. Kefimi pozdular. Onlara da qınamıram. Yani bir fikirləşin ki yani hakimiyyətə biri gəlir və sizin başınızı oynatır. Onun sayəsində ölkəmiz yani dağılır da pis günə qoyur ölkəni. Yani hər kəs olsa bunu eləyərdi. Üsyan qaldırardı. Amma düşünməlidirlər ki mən səhvimi başa düşdüm və ikinci səfər savaş elan eləmədim Rusiyaya en azından. Ekonomimiz niyə sıfırlanır? Əskər sayımı 5000-ə sallan. Bu mənim bu serinin bitişi də ola bilər bu həmlələrim. Qurtarışı da ola bilər. Yəni əgər bunu izləyirsənsə yoruma yaz. Səncə mənim burada elədiklərim video serimi bitirəcək. Yəni bitsə yenisinə başlayacağam, daha maraqlı oynayacağam. Bitməsə də ki bacardığım qədər həyatda saxlamağa çalışacağam yəni burada Azərbaycanı. Nə qədər Azərbaycan burada %77 oranla yəni maksda. Maksda yetsin. 4600. Pulumuz 20000-ə düşən qədər eləyəcək. Əhalidə sevinç yoxdur, söhbət yoxdur. Yəni %38 mənə, məsələn, hər 100 nəfərdən 38-i deyir ki, hə, sevinirəm, yaxşıdır vəziyyət. Ya o bizlər hamısı deyirlər, ölkədə yəni vergini cumbuldatmışam. Çox pis prezidentəm gördüyünüz kimi. Türkiyə, neynisən? Xahiş edirəm, bəsdir. 5 addım torpağın qalıb, məqsədin nədir? Siz də Türkiyənin məqsədi nədir bu savaş elan, bu savaşlarda? A, bir saniyə. Türkiyə əgər Misirə qarşı savaş elan eləsə. Baxın. Çox səhv edir. Yəni, Misir Rusiyaya qarşı savaşlar. Türkiyənin düşməni Rusiyadır, Misirə qarşı savaş elan eləyir. Çox yəni məntiq yağır. Nə bilim valla. Bu səfərçi serverda robot Türkiyəyə heç də qəşəy oynamır. Türkiyə məncə robotu oyunun yapımcısı elə kod deyib ki, Türkiyəni bitirsin. Bu nədir sən? %90-lı torpaqlarını itirmişsən, gedib millətə hücum eləyirsən. Ekonomimizə baxın artıq sürətlə. Elədiyim səhvi görürsünüz nə qəşəy ödəyirəm. Ekonomimizi artırıram. Ən azı Gürcüstanla heç kimin kömək olmadan savaşacaq halı gətirməyə çalışacağım. 130 mindir. Görək bir turda nə qədər artacaq. 133 min oldu. O qədər çox artır. Yox, o qədər çox artmır. 2 turda 3 min ekonomi gəlir. Ekonomimizi toparlamalıyıq. Çünki yəni, ekonomi bu oyunda hər şeydir. Əgər sənin min ekonomi varsa, Rusiyanın bütün torpaqları əlindəsi heç nə, heç bir şey eləyə bilməzsən. Oyuna başladığım haldan daha pisəm. Yəni, indi bu dəqiqə Ermənistan oyundakı gücü səviyyəsinə qədər azalmışam. Çünki, yəni, bütün dediyim kimi də ekonominin azalmağının səbəbini sizlər bilirsiniz. Pulun müsbətə girsin, yoxsa yəni bu səfərdə bankrotdan ziblə düşəcəm. Üsyan çıxdı. Üsyan çıxdı. Güclə toparlamışdım. Təzdən 104 minə düşdüm. Allah bəlabızı versin. Bu nədir? Dərin bir sakitçilik yaşanır indi bu dəqiqə. İçimdə fırtınalar qopur çünki. İnanıram videonu izləyənlər də moş nəsəbləşib. Türkiyənin yardıma çağır. Türkiyə, sən yaxınsan daha, məndən daha yaxınsan mənim torpağım. Oradan bir dənə əlat, bir dənə yüngül var. Dansan, super. Çox sağ ol. Mən səninlə savaşa gəlmədim, amma bunun səbəbi var yəni. İnanın, gələrdim Türkiyə ilə savaşa. Gələ bilmirəm. O yüzden mənfi üstünə mənfi gəlir. Gəl, fürsətçilər. Mənim kanalımı 3 həftə azaldığını, 1 ay video atmadım, o fürsətçilər var, qızışdırdılar milləti, 60 nəfər abunəlikdən çıxdı. Günümüzü görürsünüz mən, 60... Kimdir bu, nə yarandı burada? Bir saniyə. Bayraq eynidir.
Ha, ikinci Azərbaycan çıxdı içimdən. Vergilər azad qardaşım. Vəziyyəti düzəldəcəm dedim. Qurmuram, qurmuram. Rusiyaya qarşı bir də savaşmaram mən. İkinci Azərbaycan çıxdı içimdən. Bir dənə bura bax, iki yerə bölün deyə. 25 min əsgər nədir? Ha. Heç olmaz, yenə problem yox deyim. Günahkaram bilirəm. Yəni vergiləri yəni %100 vergi alıram. Bu bir siz nə deməkdir? Ayda 300 manat maaş alsan, 300 manat mənə verirsən. Əlbəttə üsyan çıxacaq. Səhv elədim, amma heç olmasa elə eləyim ki, başqa ölkələrə yem olmayım. Udussam da elə Azərbaycan işğal eləsin mənə. Türkiyə dəstəyə gəl. Amma bu nədir? Özdə deyəsən, aldığı torpaqlar şeyinə keçirir, irqin. Torpaqlarımı alanda əsgərlər qarışıq halli. Ordum mənə üsyana qalxdı. Aldığı torpaqlar promoyosunun olur deyəsən. Yox, olmur. Gördüyümüz etibarıyla. Ne istiyse məndən. Mən hiç... Hər kəs deyir koalisyon qoyur. Abi bir dənə mənim günümə baxın. Öz əhalim mənə öldürməyə. Şuarlar çıxarırlar. Başımı istəyirlər millət. Deyəsən çox abartdım. Türkiyə, sənin burada torpağın var. Bu asilərə qarşı savaşsan, öz torpağımın bir hissəsini geri qaytara bilərsən. Bu da nə deməkdir? Türkiyə yəni bu ölkəyə qarşı savaşsa, mən istəyirəm Türkiyə də özünə gəlsin, biraz güclənsin. Ən azından öz torpaqlarını geri qaytarsın. İndi Türkiyə öz torpaqlarını geri qaytarmağa çalışacaq. Bir də görək bizdən vəziyyət necədir? Bu torpaqlar kimindir? Bu torpaqlar Türkiyənin oldu. Ailən girdi bir-birinə. Nə yaşanır burada? Kim kimdir bilinmir də va. Polis girib əskərə. Əskər nə oldu? Məlum deyil. Baxırsınız necə vəziyyətdir. Əskərin biri deyir ki, nə bilim, mən avtomobilin tərəfindəyəm. Biri deyir üsyankarlan. Kim kimdir bilinmir va. Az vətən müharibəsi zad istəmirəm mən. Əskərlərimi dağıdıram. Bu qədər bəsdir. Burada eləyəcəyim şey hamınızı təqdir eləməli. Siz əskərlərimi dağıdacam. Çıxın gedin. Çıxın gedin yəni. Mən olmasam da olar. Dərin bir sakitçilik. Olmasam nə də? Mən geri qaytarmalıyam vəziyyəti. Məndən 40 dəqiqə video istəyiblər. 17-ci dəqiqədə yəmələ. Nəfsi oldu. Fikir versizcə buraxmışam başını. Türkiyə şey eləyir. Bankrotum bu dərəcəsi də olmaz da. Bir də vergilər qaldırmayacam, söz verirəm. Bilirəm, hər kəsin xoşuna gələn nədir? Dövlət güclənsin, belə babat olsun, izləyəsiniz, siz də sevinəsiniz. İnanmıram, bu dislike atmayın, bu mənim günahım deyil. Xahiş edirəm, videoya dislike atmayın. Videoda baş verənlər mənim günahım deyil. Hamısı Rusiyanın günahıdır. Bütün torpaqlarımı işğal edirdi, onun görə mən də vergiləri qaldırdım ki, biraz ekonomimiz düzəlsin, sonra qaytaracaqdım. Mənə inanmadılar da. Dedilər ölüb eləyərsən sonra boşa gedər pulumuz. Axır ki qurtulduq. İndi mutluluq səviyyəsini artırmaq üçün məcburam bunu eləməyə. Yatırımları sıfırla, vergiləri də sıfırla. Girib borca. Nə yaşayıram mən? Nəng? İran? İran! Lənkəran getdi! Mən lənkəranlıyam. Mən İran da olsa mən kimsə sən? Mən vətənim əlimdən aldılar. Buna dözənmərəm mən. Da bu qədədə yoxdur ya. Dedim vergiləri artırmayacam. Məcburam vergiləri artırmaq. Ən azından borca girməliyəm mən. Bu nədir? Lənkaranı almaq nədir? Siz bizdən mürtdaşsınız. Kredit al tez o. İrana qarşı koalisyon quracam. İran valla lənkaranı aldığına peşman olacaq. Bütün torpaqlarım getmişdi, yəni qisasımızı aldıq, amma ölkəmdə iki ayrı qüvvə ilə müharibə eləyirəm. Bu da gəlib Lənkəranı işğal eləyir. Bu ucə daha nə dərəcə deyim mən buna? Bu nə deməkdir? Bu nə deməkdir? Siz yorumlara yazın, bu nə deməkdir sizdə? Qonşu sani sən mənə kömək eləməlisən. Türk birliyi sənin başıma oynatacaq.
İran yani həyatına peşman olacaq. İran yani işte necə olacaq? Bu qərarı verdiyinə peşman olacaq. Peşman. Mən onun yedizdə o sözü, o pis günə qoyacağım ama mən əsəbləşdim. Pakistan, siz bizim əzəli dostumsan. İndiyə qədər yani tarixdə biz çox dost olmuşuq, yaxşı olmuşuq, müttəfiq olmalıyıq biz. İran yox olacaq. Asilər qalıb, İranı mən xəritədən sildirəcəm bu günləri. Yəni, o mənim torpağım onsuz da işğal altındayım. Sən də yoxda da, hər kəs. Gələn gedən elə mən, bu nədir? Görən deyir, gəl buraya. Bir dənə top getdi, bu vəziyyət deyil. Ekonomim yenə sıfırlanır, 97 mi? Bir Türkiyə xaç eləsəm, torpaqları mənə qaytarsan. Torpaqlar mənim deyə başa üstünə qədər. Bunlar mənimdir, sən başa üçməyə bilərsən, ə, amma qabil eləmir, çünürsən. Bəlkə torpaqlarımı qaytarasız. Nəyin, bu nə deməkdir? Xoşbəxt olduq dostlar. Vermirəm, nə mənim olar, nə sənin olar, vermirəm. Verməyəm də, deyilə öl orada, öl, bura bak, öl. Deyilə, razı gəlmirlər. Bu nə deməkdir? Aa, razı gəlmirəm. Buna bax, aa. Sizə 1-10 gedər. 1-10 gedər sizdə. İrama yox olasın, sən məhv olasın. Baxın bir dənə. Mən İran düşmənlərinə baxın, hamısın mən çağırmışam. Lənkaranı bəlkə də qaytaracaq deyə yazıq, boş yerə. Sən deyə. Bax, yoxdur. Məndə deyil. Görürsünüz, ala bilmirəm ondan. Necə ala bilərəm sizə? Torpaqlar mənimdir. Bax, iş... Ay, bu nədir? Əsəblə, beynim çöndü. Aa, əməlli başdı, görməzdən gəlli. Bu nə deməkdir? Bilsiz bu nə yaxşıyır? Sən mənim malımı, məsələn, evimdən oğurluq eləmsən. O birisi də gəlib sənin evindən oğurluq eləyir. Amma bilir ki, oğurluq elədiyim mal mənimdir. Götürür özünə, dostuva deyirsən ki, mənim qələmimi alıblar, gedir o da həmin adamdan alır, sənə deyək nə demir də, qələmi işlədir, eyir, amma sənə yəni, qələmi qaytarmaq söhbəti yoxdur. Bax, bu odur, bu odur, ona görə də mənim qisasımı belə aldım, indi bütün dünya girəcək İrana, onda başına gəlməyən qalmayacaq. Ayda, bir saniyə, bağışda, deyəsən çox təpki verdim, işin içində Lənkəran olanda, altın çağ, gördünüz, mən sizə demişdim, altın çağ, bilsin nə deməkdir, əla, super, indiyə qədər yəni, dövlətimizin başına gəlməyən qalmayıb, üsyanlar çıxıb, altın çağa girdik dostlar, nüfus artışı plus 11, ekonomi poyulması plus 8, vergi gəliri plus 11, super, sevindim, çox sevinirəm, bilsin nə deməkdir, altın çağ, Azərbaycanın altın çağı, məsələn, 1500-cü illər, neçəniz illərdə hər dövlətin bir altın çağı olur, ən yüksək, indiyə qədər ki, ən yüksək səviyyəsi, hər şeyin yüksəldiyi səviyyələr, yəni inanılmaz super bir yerə gəldi və bunu necə gəldi, inanın özüm də bilmirəm, çox zibildə oynayırdım, yəni imkansızı bacardım, mən bacarmadım, oyunun alqoritması bacardı, bilmirəm nə məqsədə bunu mənə verdi, yəni normalda belə olmamalıdır. Çünki dövlətin başına gətirmədiyimi qalmamışam. Video, inşallah video deyanmadı. Əlim dəydi, dedim video deyandı. Ağlayardım burada. 370 saatlik video çəkmişəm. Yox, dəqiqəli. Video. Sən də ağ elədin də. Altın çağacım, mən oranı sənə bıraxaram mən. O sifət var mən, ənayiyyəm mən. Buna biraz oxuyun bunu, bu gözəlliyi oxuyun. Təşəkkürlər. Altın çağ. Altın çağın şərəfinə neyniyək biz? Mutluluq səviyyəsi az olduğu üçün altın çağın şərəfinə vergi almıram. Yaxşıyın, kef eləyin. Bura bağa, kef eləyin. Yaxşıyın, həyatımızı yaxşıyın. Sən də ağ eləyirsən, ha. Bunlar üçün çox ağ eləyirlər. Nə, Ermənistanı bıraxım sənə görə mən. Çox şey, bu qədər yoxdur, hə? Niyə razı gəlmirsən? Şərəfsiz deyiləməyin, xaric eləm. Vergi almıram, gəlin qatılın mənə. Bir nə vergi səviyyəsinə bax. 100-də 0 vergi, 0. Vergi söhbəti yoxdur ölkədə.
Hələ plus sizə mallarda verirəm 913 qızıl. Yatırım da eləyirəm. Yaşayın da. Nə istəyirsiniz? Nə istəyirsiniz da məndən? Mən içimdə bir dənə dövlətin yaranmağına qətiyyən icazə verən mənim. Qətiyyən. Bu torpaqlar məsələn, inanın bax, məndə elə bir inad var ki, o bu torpaqları mənə verməsə, oyunu qutarana qədər mən buranı almaram. Onsuz da mənim əlimdədir, amma mən oradan nə pul qazana bilərəm, nə bir şey. Almaram. Ölkəni iki yerə bölmərəm, o torpaqları da almaram. Mənim yerimdə olsan sən neyniyərdin? Bax, eləyəcəyi indi bir dəqiqə gir, kommentdə yaz, görüm neyniyərdin. Mən bu hissələr indi faktiki olaraq mənim əsgərlərim orada dayanıb da. Amma qanunən ora mənim deyil, orada ikinci bir Azərbaycan dövləti var. Mən bu sənədi imzalamaram. İkinci Türkmənçay, ikinci Gülüstan müqaviləsini mən imzalamaram. Nə olur olsun, mən onu imzalamayacağam. Onu imzalamağım mənim ekonomimi artıracaq. Nə qədər şeyimi artıracaq, amma eləmirəm, istəmirəm. Yəni bir dənə torpağa görə 3 dənə Şəkidi, Şəkini, Gəncəni, Ucarı, Beyləqanı mən vermərəm. Yəni bunu eləməyəcəm. 3 yerə bölünəcək. Ya 2 də deyil. Ortada bir dənə dövlət, sağ bir, sol bir. Bunu mən razı deyiləm. Bir də ki, İranlı varsa izləyən. Bağışlayın. Siz niyə bağışlayın? Yəni mən 2027-yə qədər deyə əslində gözünüz doysun. Vergi biraz soxal ha. Sinaydan qorxuram. Birazdan altın çağ qurtaracaq, onda problem yaşayacaq. İnanın mən çox belə agresiv yanaşdım. Normalda belə agresiv deyiləm. Videoda belə əsəb gəldi mənə. Hər bir yandan üzməyi, İran da gəlib belə eləməyi mənə əsəb gətirdi. Ona görə hər kəsə dedim İrandan döyüşün. İran da getdi o tərəfdən o parçalayırlar, o da gedib İraqı məhv elədi. Qəribə bir şeylər yaşanır. Boş dost gülləsinə getdi İran. Yazıq mənə Lənkəranı alıb verdi mənə. Neylədim Ahmet? Mənə kömək eləyən adam qələmimi almışdı. Sən demə o qələm onun oxşarıymış. Yadından çıxıbmış. Görək. Bayaq ki, misala yönləndirirəm. Hər an üsyan çıxa bilər. Necə səhv elədim Ahmet? Çox böyük səhv elədim. İran mənə kömək elədi üsyan yatırım. Mən də götürdüm onu artıq quyusun qazsın. Razı oldu, xahiş edirəm. Biz iki dövlət, bir millətik söz nəsil mənasında. Sən yoxsun. Çox şey istəyirsən, mən razı gələnmərəm buna. Çox şey istəyir, çox. Sən razı gələrdinsə, gir indi bir dəqiqə komment yazsın, razı idim mən. Mən yəni razı gələrdim, sən gəlmirsən, səhv edirsən. Gəl, gir yaz, yəni onu deyə biləcək cəsarətin varsa gir yaz. Görsənə komentin başı mənə oynatırlar, yəni onu yazan adam olsa, heç kim razı gəlməz axı. Deyib, baxın, əgər mən razı gəlsəm, vəziyyət bu olacaq. Bura ayrı dövlət, burada ayrı dövlət. İki Azərbaycan olacaq. Bayraq eyni, himn eyni, əsgər eyni, insan eyni. Hər şey eyni, amma ayrı dövlət. Bu nə deməkdir? Bir neçə ildən sonra Rusiyada girəcək, oranı alacaq, mən səsimi çıxaramayacağam. Deyəcək, mənimdir. İran da yazıq, boş yerə getdi İran. Bilirsiniz, əslində riskə girə bilərəm. Altın sağımı yaşayıram olsun. Prosta əhalim pisdir də, hər an üsyan çıxara bilərlər. Qorxuram ona görə. Bilsəm ki, üsyan çıxarmaz da, indi bu dəqiqə şey eləyərəm. İranla savaşaram. İran ucu bitmək üzrədir. Bak, fürsət gözləyirəm. Azı Ərdəbili zadı İrandan ala bilsə. Bir dənə, iki dənə torpaq. Az gözləyənəməyə ehtiyac yoxdur. Görək, Rusiya savaşı nə yerdədir. Rusiya ucu yavaş-yavaş canını tapşırır, can üstədir. Amma yenə də Türk torpaqlarında, əsgər qalmayıb Türk torpaqlarında. Qalıbsa da bu hissələrdədir, yəni. Biz görmürük. İranın vəziyyəti nə yerə gələcək görə? 44, biraz artır. İraq, yox, imzalamayıb. Bütün dünya ilə savaşdır, əslində. Qardaşım, qardaşım, gedək, savaşa girək səncə. Mən girirəm. Risklərin adamı. Həyatımın riskinə girdim. 8000 adama baxa bilməyəcək hala düşmüşəm. Vaxtı üçün minlərcə insana baxırdım.
Bu benim videomun sonu da olabilir. Serinin de sonu olmaz. Bu serinin çok berbat geçti yani. Uduzdu, uduzduk, garibə bir şeyler yaşandı. Ama söz veriyorum size, bu videodan sonra sıfırdan başlayacağım ve ele başlayacağım ki. Daha buradan girerdim, çıkacağım Amerika'dan. Yani benim da adasından çıkacağım. Ona kadar girdim alacağım. Ben bunu deyirəm eləyəcəm. Bu bölüm çok pis başladım. Çünkü sınavçını oynuyordum. Gördüm, çok beğenildi. Ben fikirləşirdim ki, bir bölüm çekim bəhsinizdə yani. Yani sözüm pis başa düşülməsin, bəhsimizdə zat dedim. Yani çok istemezler de, kim diye izleyen bu videonu dedim. Ağzımda kaldı. O kadar. Sonra gördüm ki, en çok hoşlanılan serim oldu. Da böyle serim yoktu. İlk defa seri seçmek planlıyım. İlk düzəməlli videom idi. Bunu da çok beğendiğiniz için hamımıza səmimi qəlbdən təşəkkür edirəm. Xalqımızın vəziyyəti necədir? Əsgərlərə borcum var. Hər an tərəf dəyişdirə bilərlər. İran da bitir daha. Fürsətdi, fürsətdi. Bir deyirəm. Aha, günümüzə bax. Aha. Bu vəziyyəti ilə məndən 4 qat güclüdür. Hamısı bu 2-ci Azərbaycana görə oldu. Saxtakarlıq elədilər. Mənim içimdə dövlət yaradılar. Siz mən, siz mən də sizəm. Başa düşsünüz. Sözü herkes başa düşənməzi. Siz mən... Özümün özümə gülməyim gəldi. Neyinirəm həmə. Videomdan eğer həzz alırsansa, yəni xoşuma gəlirsə, əyləncə ilə izləyirsənsə, komment yaz ki, plus 1. Bu plus 1-ləri yazdıra yazdıra mən spamlanacağım axı. YouTube'da belə bir şey var. Eyni şey çox yazdırılanda spamlanırsan. Mən də 5 dəqiqədən bir plus 1, plus 1. Bir də baxdınız, aptalıb yoxdur. Yorum yazanmışsınız mən. İnanıram ki, təbii gələr sizə. Çünki öyrəşmişsiniz də 5 gündən bir kanalı bağlanan adamın. Türkiyə qardaşımsan, bir dənə mənə torpaq bıraq. Bıraqmaz. Əslə. İran. Çox sandan torpaq almağa ehtiyacım yoxdur, yəni. Bu iş sən mənə alır. Geçir Türkiyə. Türkiyə, al buranı geçsin. Al sənin olsun. Neyin yək Türkiyə? Ay Türkiyə, neyin yək? Al buranı, yox ya buranı sən al. Qardaşımsan, sən al. Al da deyirəm da, minnətin olsun. Yox, olmasın minnətin. Sən oranı alanda mən alamıyorum. İki nə mənim, bir dənə sən. İki mənim, biri sən. Sənə görə mən bir sən nə günlərə qalmışam. Əslində müttəfiqliyimizi də poza bilərdim. Razı, al minnətin olsun. Türkiyənə aramız deyəsən, dəyəcək bizim. İlişki gəlişdi. O, haqsızlıq eləyir mənə bu Türkiyə. Deyirəm, götür də götür sənin olsun. Nə deyim daha sənə? Nə istəyirsən mənlə? Çox ağır eləyirəm. Dostum sən Türkiyə kömək elə. Üsyan çıxdı yenə. Yenə orada üsyan çıxdı. Türkiyə oranı sən alarsan, sən inanıram mı? Sən bacarıqlı uşaqsın. Bacarıqlı insansan. Yəni burada biraz dost kimi danışdım. Onunla prezident oldu. Onun fikirlə işləm. Yaxşı insandır. Türkçülər yəni yaxşı bir dövlət olduğu üçün mənə kömək eləyəcək evizə inanıram. Xahiş edirəm. Kömək elə. 24 min əskərim var. Kömək elə mənə. Eləyəcək. Görürsün əskərin gətirdi ora. Çox sağ olsun Türkiyə. Yenə dəstək oldu bizə və yenə də bunlar üsyan qaldırdılar. Bəs dilin. Boğaza yığdınız məni. İran. Hey İran. Ayran, eğer bu torpaqları mənə verməsən yağmalayacağım. Sikedin buranı yağmalayın. 95 min borca girmişəm. Bir dəqiqə yurdumu göstərim sizə. Yurdum. Ax, bura da mənim yurdumdur. Neyse, yani olmaya da bilər. Problemim yoxdur sizə. Mənim şey çatmır, onda birinci Türkçənin söhbətini əll eləyək. Yox, birinci özümüzün söhbətimizi əll eləyək. Bu ikisi mənim, ikisi sənin. İkisi mənim, ikisi sənin, biri də İranın. Bölüşdürdük də süper. Türkçə, işimizə zibil qoyma. Nə istəyirsən sən? Borcumuzu ödədik. Məndən nə istəyir bu? Bəs burada nə qədər adam var, deyir, birim yoxdur. Kimin əskərlərdir bunlar? Oyun indi bu dəqiqə error verir. Bilsin də bu burdakı əskərlər mənim deyil. Kim yazılır? Baqa girdi. Eyni torpaqda iki eyni dövlət olanda baqa girərdi. Hamısı bunlara görə oldu. Üsyan çıxar sizə. Nə deyim istəmə. Vaxtıdır bunu.
44 bin adamı öldürüblər. Sən Azərbaycanlısan ya. Bu da boş yere eyni halktan 44 bin adam burada döyüşlerde şehit olub. Bu ne demek? Sizin eyni hissesiz. Görüm İrandan savaşa neçə min adamımız gedib. 717 adam ölüb İrandan savaşda şehit olub. Özümüz öz içimizdə 44 min nəfər öldürmüş. Bu ne demekdir? Sizin eyni borc içində batıram. Vergiləri cumbuldata bilərəm də cumbuldatmıram. Səviyyədən aşağı tuturam vergiləri. Yuxarı tutmuşam. Tərifləyəcək yerim qalmayıb. Çinin ekonomisi partlayış eləyir. Komünizm 4 milyon ekonomi. Rusiyanın belin sındırdı 2 milyon. Amerika nəyəsə belə sözündən deyil. Amerika qitəsi necə vəziyyətdədir? Amerika'da da sözün deyil, amma Rusiyadan 1 milyon ekonomi azdır. Bu da bizim Azərbaycanımızdır. Bütün əsgərlərim baqa girdi. Xalqım baqa girdi. Xahiş edirəm Türkiyə qəbul elə. Artıq mən boğaza gəlmişəm. Bezmişəm bu. İran deyir gəl sülh eləyə. Yox olub da İrana. Nə istəyirsən sən mənlə? Al da al. 11 mənə 8 sənə. Nə istəyirsən? Nə deyim sənə? Qəbul elədi. Alışdın uşaqlara. Axır ki Türkiyə imzaladı. İndi. Belin sındırdı dostlar. Güvenecek yerleri kalmadı. Axır ki dövlətimiz Cənubi Azərbaycanın da bir hissəsini aldıq. Sonunda borçalımızı ala bilərik. Borçalı ilə dərbət deyə deyə qalmışam mən. Bir dəyə mahnı geçsəkdə axıdan qoşamıram. Bura İranın deyil mənimdir. Buranı yurd eləyəcəm sizə söz verirəm. Buranı öz yurdumuz eləyəcəm. Ol xəritədə baxanda orada şey görünəcək. Dağdan bura. Xəritədə baxanda ora bilsin necə görünəcək. Mavi, yaşıl görünəcək ora. Ora mənim olacaq. Şəxsən mənim olacaq. Azərbaycanımızın olacaq. Yəni oyundakı mənim də. 719. 719 əsgər də buradan olur. Video çox uzun oldu istəyirəm. Amma bura qədər izləmişsən. Ya daha mənə abunə olarsan, videomu bəyənərsən də, komment yazarsan da. Bu qədər izləmək bir sən nə deməkdir? Sən daha mənim söz arası fanımsan da. Bu qədər izləyirsənsə, başqa, yəni videom xoşlayırsan ki, izləyirsən, xoşlamasan izləməzsin. Ona görə də abunə ol. Əskər sayımı 3000-ə düşürəcəm mən. 3000-ə yox, 2000-ə düşürəcəm. Çünki 168 min borcum var. Bu 3000 əskəri evlərinə yollayım, istirahat eləsinlər. Enter, getdi. Borca girə bilirəmsə girərəm, amma borca girmək nə qədər xeyir eləyəcək mənə. Çox borc versələr razıyam, yəni azı bir 30 min versələr vermirlər. Yo, xeyir olmaz ki mənə. Mənə xeyirdən çox ziyan oldu, ya 30-dur. Üsyan qalxıb. Allah bəlasın. Yenə. Bu nə daha, yenə başladılar. Türkiyə, yardım, imdad. Bu ermənilər də bezdirdilər mənə. 5 dəqiqədən bir üsyan qaldırarlar Da 18 il deyə sizi tərkibimi almışam. Tutarın da qəbul eləyin də. Siz Türkiyə torpaqlarına girirək. Kör neynir bu? İnsafsız, neynirsiniz siz? Torpaqa doğru ilerləyir. Görə nə olacaq? 148 min. Təzdən ekonomimiz çöp oldu. 40 dəqiqəlik video çəkmişəm. Hələ indi, amma bu videoda da gelişim oldu yəni. Ayda. İnanın, bax, indi bu dəqiqə bir problem çıxsa, əskərlərim bitmək üzrədir. Neçə min əskərim qalıb. Ordu 0. Ordu 0 göstərir. Niyə? Oyun üzə baqlar içində üzürəm indi bu dəqiqə. Bu 2000 torpağıdır. 600. Rusiyada getdikcə məğlub olur. Yəni, Mongolistana yazığım gəldi. Bir dənə bura baxın bir dənə diqqətlə. Üsyan ardına üsyan gəlir. Başımıza gəlməyən üsyan qalmadı. Türkiyə yenə. Türkiyə olmasaydı indi bizim bu üsyanlar necə yatırardıq biz. Bir dəfə adamlara kömək elədim, ondan sonra neçə il mənə yardım elədilər.
Ha 500 adamını oradan gətirir, 25'in buradan gətirir, 200 nəfər orada var. Sağ ol. İşte özümüzə gəldi. Bütün bölgədəki əsgərlərim indi mi? Bu 4000 əsgəri hərəkət elətdirəmirəm. İş heç figuran olaraq qalıblar robot kimi. Onun səbəbini bilmirəm nədir. Adamlarımızı yenə eyni şey yaşandı. Bayaq da video çəkəndə olmuşdu. Bir müddət indi bunu arxaya eləyəcəm mən. Əlim deyir müşqə, evə müşqə başlayır sürətləndirməyə. Nəticə etibarilə də bunu yaşayırıq. Aha, özünə gəldi. Mərkəzə doğru gedəyim, mən əsgərlərimi azaldacam üçün. Kimdir? Kıbrıs Cumhuriyyəti. Yox, işində ol. Yəni, balaca dövlətdə odarsan. Çox güclü olsaydı da Türkiyəyə kömək eləyənməzdim, amma səndən 3 qat balacadır. Görək. 142.000 ekonomi. Bayaqları 144.000'e çatmışdıq. Üsyan qaldırdılar deyə yenə zibil oldu içində, amma biraz böyüdü, yəni yaxşısı. 2300 əsgəri dağıdacam. 2371. 2371. Bir dəfə də yazmalıyam. 2371. Bu oyunda gözləmə sistemi yoxdur. Əgər tez yazmasam bir dəfəyə, yazdıqlarının hamısı boşa gedir. Görək videomuz neçə dəqiqə olub. Videomuz artıq 41 dəqiqədir. 41 dəqiqəlik video var. Bura qədər izləyən dəqiq kanalıma abunədir. Videolarımı da izləmək səbirsizliklə gözləyən biridir. Və bu 41 dəqiqədə elədiyim təki üsyançılarla dalaşmaq oldu, döyüşmək oldu. Son üsyanımızı da yatırırıq və bundan sonra artıq videomuzu yavaşdan yekunlaşdırırıq. Bu videoları axıracan izləməyimiz mənə pul qazandırmağımız. Türkiyə mənə savaş elan eləyir. Hə, yox. Türkiyə mənə kömək eləyir daha doğrusu. Yurtlar deyək. Bir dənə. Yurtlar dedik bu vəziyyətdə. Skrini alsaq. Biraz balaca dövlət görünür amma. Necə skrin alaq bu vəziyyətdə? Ala bilməyəcək. Yəni videonun içində oldu. İndi oradan mən qapaq rəsmi çıxaracam. Nəysə, bu videodan da bu qədər deyəcəyi. Gələn videolarda görüşəndək. Sağ olun, salamat qalın. Aşağıdan videonu bəyənməyi, abunə olmağı, like atmağı və gələn videolarımın gəlməyini istəyirsiniz. Aşağıda plus 1 yazmağı unutmayın. Sağ olun.